Salam dostlar. Bu gün sizlərə Ürküş təyyarəsi haqqında bəhs edəcəm. Ürküş təyyarəsi ilk dəfə 2006-cı il Türkiyənin Müdafiə Sənayesi Nazirliyi və TUSAŞ şirkəti tərəfindən imzalanan Türk başlanğıc və əsas təlim təyyarəsi layihəsi çərçivəsində həyata keçirilib. Təyyarənin Ürküş A, Ürküş B, Ürküş C, Ürküş U, Y, U versiyası mövcuddur. İlk prototip olan Ürküş A tədris, Ürküş B təlim məşq, Ürküş C silahlı hücum, Ürküş U, Y, U isə Türk Silahlı Qüvvələri üçün inkişaf etdirilən hava-yer inteqrasiya təyyarəsidir. 3 dekabr tarixində Azərbaycan Hərbi Hava Qüvvələrinə təklif edilən model isə Ürküş B variantıdır. Ürküş B təyyarəsi 2 versiya olan A-ya nisbətən 100 kg daha yüngüldür və avionika cəhətdən daha müasirdir. Bu versiya ilk dəfə sınav uçuşunu 2018-ci ildə gerçəkləşdirmişdir. Təyyarə yeni nəsil rəqəmsal kokpit, unikal yüksək tandem oturacaq konfiqurasiyası, uçuş zamanı oksigen istehsal edəli sistem və yüksək performanslı mühərrikə sahibdir. Müasir təyyarələrdə istifadə olunan avionika sistemi, qəza tərk etmə vasitəsi, yəni katapult, eyni F-16 və digər müasir təyyarələrdə istifadə olunanlardır. Təyyarənin sürəti də reaktiv təlim təyyarələrindən cəmi 100 km/saat aşağıdır. Enişdən əvvəlki hesablarda və enmə zamanı isə cəmi 20-30 km/saat fərqlənir. Avionika sistemi həmçinin müasir döyüş təyyarələrin döyüş tətbiqində istifadə olunan üsullarla bomba, raket və top atəşini imitasiya etməyə icazə verir. Həm hava hədəflərinə, həm də yer hədəflərinə çalışmalar yetirmək mümkündür. Manevr qabiliyyətinə gəldikdə isə bu təyyarə yüksək manevr qabiliyyətinə sahibdir. İdarə etməsi reaktiv təyyarələrdən geri qalmır. İlk prototip təyyarə ilə indiyədək edilən 530 uçuş zamanı 567 saat havada qalıb. Bu təyyarələrdən sonra pilot tam adaptasiya olduqdan sonra müasir təlim döyüş təyyarələrində öyrətmə uçuşlarına başlaya bilərlər. Təyyarədə eyni zamanda Britaniya şirkəti Martin Baker istehsalı MK-T16N katapult kreslosu, Kanada şirkəti Pratt Whitney Canada istehsalı PT-668T turboprop motoru istifadə olunur. Texniki göstəricilərinə nəzər salsaq, təyyarə 10,91 metr qanad genişliyinə, 11,17 metr uzunluğa, 3,70 metr hündürlüyə sahibdir. Eyni zamanda 574 km/saat maksimum sürətlə 10 km-dən çox xidmət hündürlüyünə, 4 saat 15 dəqiqə havada qalma müddətinə, 1487 km mənzil yarısaqına sahibdir. Ürküş B variantında uçuş edən pilotlar eyni zamanda Ürküş C variantında sərbəst uçuşlar yerinə yetirə bilərlər. Kokpit, avionik sistemlər eyni olsa da, B variantında döyüş atəşlərini imitasiya etmək, C variantında isə bunu real gerçəkləşdirmək mümkündür. Eyni zamanda Ürküş C versiyası haqqında bəzi məlumatları qeyd etmək də yerinə düşər. Təyyarə 4500 kg ağırlığa, 515 km/saat maksimum sürətə, 10 km-dən çox xidmət hündürlüyünə, 1500 kg faydalı silah yükünə sahibdir. Ürküş C variantında gövdədə görüş sistemi var ki, bu da pilotsuz uçuş aparatlarının işarələdiyi hədəfləri vurmağa, görüntünü çəkməyə imkan yaradır. Əlavə zirehləndirilib və elektromübarizə sistemi vardır. Təyyarənin silah sistemi açıq arxitekturaya malikdir. Silah çeşidlərinə nəzər salsaq, Ürküş C, HGK-83, HGK-82 bombaları, Cirit, UMTAS, antitank raketləri, 13.7 və 20 mm top sistemləri daşıya bilir. Silah sistemi yeni döyüş sursatlarını təyyarəyə inteqrasiyasına imkan yaradır. Bura Azərbaycan və Türkiyə müştərək istehsal etdiyi QFAP-250LC idarə olunan aviasiya bombasını da daxil etmək olar. Təyyarənin ilk ixrac müqaviləsi Nigeriya ilə imzalanıb. Ürküşün digər bir versiyası isə Ürküş UYU-dur. İlk dəfə Anadolu Ankası 2021 təlimində sərgilənən bu versiyanın 6 ədədi Türkiyə Hərbi Hava Qüvvələrinin 135-ci filosunun istifadəsinə veriləcək.
Bu versiya elektro-optik infraqırmızı kamera, lazerlə idarə olunan və idarə olunmayan təlim döyüş sursatlarında istifadə edə bilir. Bu qədər dostlar, videonu bəyəndinizsə like etməyi və kanala abunə olmağı unutmayın.